Əbilov Fəhmin, Akif oğlu, 2000-ci il təvəllüdlü əsgər. Deməli, 4 ayın əsgəri olub. 4-cü ay əsgəri qalxıb posta. Posta qalxan zaman orada elə bir onu işgəncə ilə öldürüblər. Ayaq nahiyəsində sıyrılmalar var, baş nahiyəsindən güllə dəyib. Sonra əl nahiyəsində döyülmələr var, qaralmalar var. Onun komandirləri yəni bildirirlər ki, o özünü öldürüb, amma burada işgəncələr var, yəni xəsarətlər var. Hətta onu vətən xaini vermək istəyirdilər. Onun tanışları, ailələri gəliblər, açıblar, meydə açandan sonra görüblər ki, yəni bu özünü öldürməyib. Yəni cinayəti örtbasdır eləmək istəyiblər, valideynləri imkan verməyiblər və məcbur edib açıb göstəriblər. Bir sözlə, icra nümayəndəsinə də zəng eləyiblər, sonra Müdafiə Nazirliyinə zəng eləyiblər, Müdafiə Nazirliyi xəbər heç bir məlumat vermir. Valideynlər qalıb beləncinə, ortalıqda qalıb. Yəni, hələ konkret bir şey demirlər də, yəni, belə bir şey. Bizə qayıdıb dedilər ki, güllə dəyib boğaz nahiyəsindən, bey nahiyəsindən çıxıb. Amma bizi qoymurdular, biz açaq meydə. Deyirlər, bunu yumuşuq, aparın, bastırın. Amma biz ona yol qoymadıq, açdıq meydə. Gördük ki, hal-hazırda ayaqları Nəsimin dərisi kimi soyulub. Baş nahiyə soyulub. Böylərdə xəsarətlər var. Kömür kimidir barmaqlar. Biz onları göstərəndə bunlar heç bir bilmirik. Biz heç nə deyə bilmərik.